dəlis məsələdir. Özümüzü yandıra bilmərik, Davud. Alacaqsın, alacaqsın. Nasıl yandırmaq nədir? Yox, növət tökə yandıraq özümüzü. İndi bir iş də olub da. Sən bunu gələk vaxtında gizlətməyədin, deyərdin bizə. İndi o Murad istifadə eləməzdi. Dəhşət səni. İndi nə deyim? Deyim eləmiş, ha? Yaxşı da heç nə deyərik ki, yalan deyirlər, böhtən atırlar bizə. Davud salam da, mən də onu deyirəm də. Bayaq dediyim kimi özümüzü soyuqqanlı aparmalıyıq. İnanmıram ki, əllərində bir sübut olsun. Nə bilirsən, ay mamayı? Bəlkə nəsə bir sübutları var, bəlkə Murad nəsə deyib ona. Nəyə var? Bir də nəsə gizlədərsən ha, məndən ha. Bu işdən bağlı sübut filan var, mənə demirsən. Dəlisiniz, mən sizdən nə gizlədəcəyəm? Oh, bax, balıcı uşaq idi. Oxumaq bilmirdi, yazmaq bilmirdi. Yox, bir məktub yazıb qoyub. Sizə nə var? Ehtibar var sizə. Yaxşı da, Davud da. İndi nə vaxtsa, nəsə səndən gizlətmişiksə bir səbəbi olub da. De, hər şeydir kişiyə deməzlər axı. Davud, o məsələ düzələn şeydir. Sən qızı get getir də. Nə qız? Hadi bacı, onu da. Nə vaxta qədər qalacaq orada? Tural da tutublar, Allah bilə hava çıxıb gələcək. Xalxın evindən uş qalmalıdır ki, getir gəlsin evimizə. Məncə də. Məncə də gətirək də. Düz deyək, indi ər evidir, ərin başına mindən iş gələ bilər. Bu nə bilmək olar, bəlkə indi Gülzar yiyə duracaq ona. Hansı evdə yiyə duracaqız? Gülzarın evi var, yiyə dursun ona. Kişi gəlib kestirib başlarının üstünü. Çıxın evdən, çıxın evdən, dağı başı deyir onlara. Öz evidir bəyəm Gülzarın. Şimdi neynəsin, Nadir? Nadirin yerində kim olsa elə eləyərdir də. Ha, öz yaxın qohumlar dura-dura geyib başqa adama verir uşaqlar. Elə şey olur. Ay, sağ ol da. Sabah bir gün gəlib deyəcək ki, çıxın evdən. Mənim uşağım küçələrdə yaşamalıdır. Götür, gəlsin evinə. Valla, mən getmişdim, biraz indi əsəbidir, təzə-təzədir. Sən getirsən, götür. Mən ara göndərsən sən. Mənim orada nə yaz, ana törsən, get özün götür də. Mənim elə Nadirlə söhbətim qabağda deyə. Onun o alçaq oğlu var, elə oyna, maşennik. Söhbətim elə qabağda deyə. Qurban olum sənə, o işi bitirmədin, o işi bağlamadın bəyəm. Demədin ki, ya, ərzəni geri götürəcəklər. Arvad, sənin söhbətin deyil, sənin söhbətin bağlandı, onu danışdı, qutardı. Anarım, mənim filan qədər borcu var, mənim elə oyna söhbətim qabağdadır. Yaxşıdır, Davud, onu özün bilərsən, amma ki, qulaz, sənin daşın ağırdır ya. Cəmatı bir dənə çırtma vuran kimi səsləri aləmi götürür. Mən qorxuram sənə görə. Biraz ehtiyatlı ol. Düşün, daşın, sonra hərəkət elə.